Əlim, 80 soğuk fındıq bağı. Deməli, 120-yə yaxın fındıq topası var. İldə, belə deyim də, manatla deyim ki, 5-6 min manat civarı təkcə fındıqdan pul götürmək olur. Bir də bax, buradan baxsan görərsin. Şabalıd ağaclarını görürsün də. Böyük şabalıd ağacları var. Yəni, bunlar da şabalıd kilosu, bilmirəm şəhərdə neçə idi. Yəni, üstü doldu. Ha, bilmirəm şəhərdə neçə idi. Burada 810 manat. 810 manat kilosu yəni şeydir. Yəni bu bağdan ildə aşağı yuxarı belə deyək. Hələ buna baxılmır. Ha, buna su varılmır. Yəni buna baxılmır. Buna baxılsa təqribən mən belə düşünürəm ki 7-8-10 min manat buradan hər sezonda pul götürmək olar. Yerin özünü bir sotu üçün təklif eləyirik 950 manata. 950 manata. Dediyim kimi qapısına kimi asfalt yol gəlir. Ortada bir 50-100 metr qurunta boyu var. O da yəni hər hansı bir maşın gedə bilər. Çox rahat yolu var. Kommunal xəttlər var, gəlir. Burada tikinti icazəsi də var. Yəni tikinti də aparmaq olar. Bəli, ev tikintisinə icazə var. Ondan sonra başqa nə deyim? Yəni mənzərəsi burdan görünür, indi buludludur. Böyük Qafqaz dağları görünür. Bazar düzü, Tufandağ zirvələr burdan yəni, görünür. Yəni yatırım üçün çox qəşəng variantdır. Həm geri dönüşü var. İllik 5-6 min manat geri dönüşü var və bağa baxılsa bəlkə də 10-15 min manata qədər arta bilər. Hə. Ümumiyyətlə fermatik, nə bilim? Fermatik, yəni bağ sal, biraz da bu bağı biraz daha yaxşı. Məsələn, burada fındıqlar mən belə baxıram ki, biraz aralıdır. Yəni sıx-sıx deyil. Parnik eləsən, parnik. Bağın aşağı üstünde, ora kim gedir? Parnik eləsən, paraşmi tərəvəz eləsən. Çox gözəl. Fikrimi belə yekunlaşdırırım. 80 soğut fındıq bağı, şabalıd ağacları. İllik 7-8 min manat təqribi gəlir. Sotu 950 manatdan. Təklif edirəm. Qupçalı. Və qupçalı. Və tikinti icazəsi də var. Kommunal xəttlər hamısı var. Burada adamın özünün evi var, yaşayışı var. Kənarı bağlıdır. Kənarı çəpərlə bağlıdır. Hə, çəpərlə çəpərlə bağlıdır. Və çala çökək deyil, yəni düz yerdir. Mənə gəlir ki, gözəl yatırım üçün gözəldir. Və bir dənə də videomuzu sonlandırmamış hamısından xahiş edirəm bütün izləyicilərimizdən. Kanalımıza abunə olsunlar, videolarımıza əgər xoşları gəlsə bəyənsinlər. Biz də Azərbaycanın hər yerindən çəkək paylaşaq videoları. Xeyir olsun.